Ya Beqiyyətullah, ey ilahi feyzin vasitəsi, ey haqqın rəhmət və məğfirət vasitəsi, bütün varlıq haqq deyə-deyə sənin vücudunun zərurətini mənə göstərir. Mənim sənin vücuduna və hüzuruna inamım var. Ey gözlərdən qayıb olan, səni Allaha tapşırıram. Varlığını vücudumun hər zərrəsi ilə duyuram. Bədənimin bütün hüceyrələri sənin olduğuna şahidlik edir. Amma niyə gözlərdən gizlisən? Kiçik yaşlarımda atam deyirdi, İmam zamanı hamı görür, amma onu tanımırlar. Atamın bu sözü çox lətafətliydi. Böyük bacım deyirdi, səhərdən axşama dək imam ən azı bir dəfə qarşından keçir. Diqqətli ol, hamıya salam verəsən. Bəlkə onlardan biri imamdır. Bir gül itirmişəm, bəlkə sənsən. İndi çox darıxıram. Fikirləşəndə ki, uşaqlıqda səni görmək şövqü ilə hamıya salam verirdim. Amma indi ki, böyümüşəm. Təkəbbürlər, başqalarına qarşı mənfi fikirlər, qaça-qaç həyatı üzündən heç qonşulara da salam vermirəm. Onları heç görmürəm də. Bizə nə olub? Nə yaman zəmanəmiz var? Hara belə tələsək? Allaha pənah aparıram və qorxuram o gündən ki, onlar kimi səndən düşmənçilik eləyəm. Ey imam, əlimi tut, məni kömək üçün kimi tərbiyə elə. Məni əsir eləyən zəncirləri qır, mənfi nəfs, dünya zindanından, şeytanın puskusundan xilas elə. Mənim imamım, biz sənin fərəcini gözləyirik və bilirik, inşallah sənin fərəcin yaxındır.